Государственный визит президента Азербайджана в Узбекистан. Azərbaycan prezidentinin Özbəkistana dövlət səfəri iki ölkə arasında çox əsrli dostluq münasibətlərinin inkişafında tarixi hadisədir. Bu səfərlə dövlətlər arası qarşılıqlı fəaliyyətin möhkəmləndirilməsində yeni mərhələ başlanıb. Bu gün hörmətli İlham Heydəroğlu ilə müttəfiqlik münasibətlərinə dair müqavilə imzaladıq. Bu sənəd dövlətlər arası qarşılıqlı fəaliyyətimizin möhkəmləndirilməsində yeni səhifənin açılması ilə əlamətdar olacaq. Biz bununla çoxplanlı tərəfdaşlığımızın hərtərəfli inkişafı kursuna möhkəm sadiqliyimizi təsdiq etdik. Özbəkistanın müttəfiqlik münasibətləri saxladığı ölkələrin sayı çox azdır. Amma indiyədək heç bir ölkə ilə bu cür qısa müddətdə belə müqavilə imzalanmayıb. Biz bugün tarix yazdıq. Bu tarix öz təcəssümünü Azərbaycan və Özbəkistan xalqlarının rifahında tapacaq. Что вы присутствие ваш. Мы историю сегодня сделали. Эта история будет воплощаться на благо двух близких народов Азербайджана и Узбекистана.